şuur altında caduya və lənətə açıq kodlar var. Hər bir insan nə qədər buna inanmıram desə də, onun şuur altı və DNT sistemində bu kod olduğu üçün o avtomatik orada yerləşir. Bəzilərində bu lənət adlanır, bəzilərində cadu, magiya və s. Amma hamısı əslində eyni şeydən bəhs edir. Qorumaya aldıqsa, sənə biri cadu elədirsə, avtomatik onun özünə qayıdır o. Onsuz da özünə qayıdır da o. Özünə o karmik olaraq qayıdır. O belə deyim də, cəhənnəmə vizası var onun. O %100. Baxırsan bir nəsildə hamı evlənir və boşanır. Elə Və ya var. faciəvi ölümlər olur. Burada nəsil karması deyilir. Yəni lənətlənmiş bir nəsildə bu. Gücü pozitiv yöndə də istifadə etmək olar, negativ yöndə də. Faktiki olaraq iradəsinə qarşı gedirdim. İzin alınmadan azad iradəyə girdisə karma yaradır. Bir insanın düşüncəsini dəyişdirənmədən, yəni ruh halını dəyişdirmə, ona nə qədər psixotrop dərman verir, heç bir xeyri yoxdur. Çünki bu kimyəvi maddə ruha toxuna bilməz ki, ruh maddə deyil, enerjidir. Murad Quluzadə 1994-cü ildə Naxçıvan şəhərində anadan olub. Naxçıvan Dövlət Universitetində təhsil alıb. Təhsil aldığı müddətdə Almaniyanın Berlin və Hamburq universitetlərində praktikalarda olub. Əlavə olaraq İsveçrənin Cenevra təhsil mərkəzində praktik kurslardan keçmişdir. Murad Quluzadə gənc yaşlarında fəlsəfə, din, psixologiya sahəsində araşdırmalar aparmış və bir neçə dövlət mükafatının sahibidir. Hazırda psixoloji seanslar və təlimlər keçərək insanlara dəstək olur. Bir çox rayon və şəhərdə seminar və təlimlər keçirir. Dövlət sahəsində çalışır, subaydır. Murad bəy salam, xoş gəlmisiniz. Salam Fuad bəy, minnətdaram, xoş gördük. Murad bəy ilə təzəcə bu karmik səyahət təlimi bitdi. Çox maraqlı keçdi. Yəni sizin də çox gözəl çıxışınız oldu orada. Yəni kim iştirak edə bildisə, necə də xoşbəxtdir. İştirak edə bilib orada təbii ki, o informasiyalar alıb. Bu gün istəyirəm bir konkret bir məsələyə toxunaq. Bu məsələ bağlıdır cadu ilə. Ümumiyyətlə bu xalq arasında bu cadu sözü deyilir. Biz hər yerdə eşidirik bunu. Amma bu ümumiyyətlə nədir? Aydındır. Bu dünyanın hər bir yerində çox geniş yayılmış bir mövzudur və əslində çox doğru və real mövzudur. Yəni bunu doğru demək, onu demək insanlar qorxsun deyə demirəm. Sadəcə dünyada belə deyək, heç bir dinlər belə yox idi. Dünyada magiya var idi, cadu var idi, lənət var idi. Cadu və lənət bütün toplumlarda var. Yəni şərq ölkələrində, qərb ölkələrində, Orta Asiyada, bizdə, şimalda olan bütün millətlərdə vardı. Hər birində fərqli dildə səslənsə də, bəzilərində bu lənət adlanır, bəzilərində cadu, magiya və s. Amma hamısı əslində eyni şeydən bəhs edir. Onların başına gələn mənfi hadisələr, onların bir anda durduğu yerə dəyişən həyat hekayələri və hər birinin uğursuzluğa, bədbəxtliyə, xəstəliyə düçar olmasından. Bunun əsas səbəbi İnsanların həmin o cadu dediyimiz, lənət dediyimiz negativ enerjiyə məruz qalmasıdır. Bu çox dərin bir elmdir. Misal, bu elm ilk vaxtda başlayıb hardasa ilk insan yaranandan. Çünki ilk insan yaranandan, müqəddəs Qurani-Kərimdə də deyildiyi kimi, bizlər üçün iki mələk endirilir. Orada həmin iki mələk insanlara ağ cadunu, ağ magiyanı öyrədirlər. Yəni insanlara 10 dənə buğdası varsa 100 dənə eləməyi öyrədirlər də. Bir növü sehri öyrədirlər. O sehir olur ha? Bəli, sehir olur. Yəni insanlar bir tarla əkirdilərsə, o həmin dualar var, yağış duası, bərəkət duası. Məsəl Qurani-Kərimdə Qarışqa surəsi var. Nə olur? Çoxunda elə var. Bəli, bütün kitablarda var. Onların hamısı əslində qədimdən gəlir. Yəni qədimdə insanlar büyüdən, sehirdən istifadə edərək öz əşyalarını, öz taxıl zəminlərini, yedikləri yeməklərin bərəkətini artırmaq üçün sehirdən istifadə edirdilər. Ta qədimdən. Və Tanrı bunun üçün iki mələk yollayır. Daha sonra insanlar Qurani-Kərimdə dedildiyi kimi öz yolundan ayrılır və başlayırlar bunu mənfiyə işlətməyə. Yəni artıq birini şəfalandırma üçün deyil, birini beynini pozmaq, zehnini pozmaq üçün istifadə olunur. Güc elə bir şeydir ki, gücü pozitiv yöndə də istifadə etmək olar, negativ yöndə də. Elədir. Misal, biz əgər həqiqətən vicdanı və mərhəməti olmayan birinə elm versək, o atomu bölüb gedib müsbət bir cihaz yaratmayacaq, atom bombası yaradacaq.
Müsbət ruhda olan, yəni həqiqətən ruhu ali olan adamsa, bunu bəşəriyyətə xeyir eləyən bir şey icad eləyəcək. Bu sehri öyrənən, cadunu öyrənən, lənəti öyrənən insanlar bundan qorumaq və müdafiə eləmək əvəzinə insanlara bu üzrə hücuma keçdilər. Hətta dünyada bir dövr bütün savaşlarda lənətlər istifadə olunurdu bir-birlərinə. Bir-birlərinə cadu edirdilər. Hətta şahlar və onların yanlarında da münəccimlər olurdu. Yəni bu artıq bizim genetikamızdadır bu inanclar. Çünki əsrlər boyu insanlar lənətə, caduya, bu negativ enerjiyə məruz qalıblar. Ona görə də bizim DNT-mizdə, şuur altımızda genetik ötürülən bir koddur. Hər bir insan nə qədər buna inanmıram desə də, onun şuur altı və DNT sistemində bu kod olduğu üçün o avtomatik orada yerləşir. Yəni hazır proqram təminatı var onda. İstəsə də, istəməsə də bu nəsillikcə ötürülüb bizə, genetik ötürülüb. Çünki bu 10 min illik bir tarixi var bu sistemin. Amma bir dənə məsələ var ki, bax mən əgər ona inanmıramsa, o mənə təsir eləyə bilərmi? O cadu təsir eləyər? Əgər tam inanmasam belə bəli təsir eləyə bilər. Niyə təsir eləyə bilər? Çünki burada cadu və sehir, lənət sadəcə sizin inancdan ibarət gəlmir. İndiki həyatında, yəni şu an biz sənə bir cadu eləsək, belə, hal-hazırda heç inanmasan təsiri olar, amma az olar. 50%. Niyə? Çünki sən inanmadığın üçün aura sahən bağlanır. Biz o aura sahəsinə keçid eləyə bilmərik. Amma mənfi də müsbət də bağlanır da indi. Bəli. Yəni müsbət də mənfi də bağlanır. Çünki sən buna inanmırsan da magiyaya. Amma belə bir şey ola bilər ki, bu cadu və lənət səndən qabaqçı nəsillərdən sənə ötürülür. Bəli, yəni misal deyək, valideynində, atanda, ananda, nənə və babanda lənət, ağır karmik yüklər, cadu varsa, negativ enerji varsa, DNT vasitəsilə o zaten səndədir. Misal baxırsan bir nəsildə hamı evlənir və boşanır. Və ya faciəvi ölümlər olur. Və ya baxırsan ki, hər şey zay olur da, darmadağın olur. Burada nəsil karması deyilir. Yəni lənətlənmiş bir qövmdür, tayfadır, nəsildir də bu. Bu lənət, yəni buradakıların bir günahı yoxdur ha. Kiməsə olunub, ondan ötürülə gəlir. Bu lənəti pozmaq ən ağır proseslərdən biridir ki, bəzən seanslarda bunu icra edirik. Çox böyük enerjimizi, zamanımızı alır, nəsillikcə ötürülən lənəti qırmaq. Yəni bu onun ulu babasında, babası, atası və onda da davam edir və ya anadan da ötürülə bilir. Ona görə bunlara deyirlər nəsil lənəti. İnanmayan adama belə, əgər lənətli nəsildədirsə, bu təsir eləyə bilir. Əslində bir dənə bax məqam var idi, mənim yadımdaydı. Bu sizin də podkastlarda bu deyilibdi. Sonra İrada xanımda da bu rəqəmlərlə bağlı gələndə görürdün ki, eyni proseslər təkrarlanır. Eyni baxırdın ki, bir də nəsildir. Orada 35 yaşında kişilər rəhmətə gedir. Bəli. Yəni nə bilim, nəsə məsəl üçün müəyyən bir var-dövlət qazanır və hər şeyini itirir. Yəni bu proseslər mənə sadəcə olaraq onun mən və izləyicilər də yəqin ki başa düşmək olar ki, bunun işləmə mexanizmi necədir? Yəni bu hansı planla bizə təsir eləyir? Aydındır. Yəni siz demək istəyirsiniz ki, bu sistemi aç bizə və biz öyrənək ki, bu nədir? Bəli, bilək də nə ilə mübarizə aparırıq. Tamam. Burada məsələ belədir. Sırf bu cadu və lənət sistemini öyrənən elm adı adlanır okkultizm. Burada var ezoterika və dərin elmlər var. Məsələn, İslamda var havas elmi. Bir də bunun tərsi var, ilmi lədün, elmlərin elmi adlanır, Həzrət Əliyə məxsusdur. Orada bunların bir çox açarı var. Amma dünyada tanınmış ən güclü əslində büyücü də belə deyək, sehir eləyə bilən adam Həzrəti Süleyman olub. Yəni hələ də bütün dünya Həzrəti Süleymanın o sandığını axtarır, əhid sandığı. Onun içində üzük var, bilgilər var. Hətta bütün cinləri özünə tabe etmişdi o. Sudan saraylar saldırırdı. Yəni bu qədər sehri bilirdi Həzrəti Süleyman. Sadəcə burada məsələ odur ki, siz dediyiniz, necə olur ki, bəzi insanlar 35 yaşda davamlı ölür. Yəni atası da o yaşda ölüb, oğlu da o yaşda ölür, nəvəsi də davam edir. Və ya bir pul qazanır, 3 il, 5 il zəngin olur, atası da eyni dövrdə qazanmışdı. Oğlu da eyni vaxtda zəngin olur, sonra yenə itirir, kasıb vəziyyətə düşür. Burada təkrarlanan döngülər var. Bu döngülər də lənətə aiddir. Yəni onların üzərində çox ağır bir cadu, magiya və lənət var. Bunu elmi dildə desək, orada enerji bloklanması var. Yəni bədən, biolojik yaş 35-ə çatanda bu insanın beyninə siqnal gedir və sanki bütün çakralar bloklanır o anda. Artıq bu adam özü də istəsə həvəsi qalmır onu eləməyə.
Yəni müxtəlif yollara əl atır. Nə eləsin düzəlmir. Bunu düzəltmək üçün o energetik təsir itməlidir. Yəni o blokajlar açılmalıdır. Bu blokaj şuur altında olmur. Yəni bu blokaj enerjinin bloklanmasıdır. Dünyada ən ağır elə cadu bir insanın enerjisinin bloklanmasıdır. Niyə? Bu insan hərəkətə keçə bilmir. Bu insan tam halsız olur, yuxusuz olur, həyat eşqi sönür və sanki insanlar bunu görmür. Görməzdən gəlirlər. Bu ezoterika və dediyim digər sistemlərdə necə olur? Misal burada ən yayılmış Azərbaycanda olanları deyirəm. İnsanlar bilmirsə qurd yağı deyirlər, cadu olub, buna qurd yağı sürtüblər. O necə bir şeydir? Orada belə çubuqlar olur. Yəni bunu bitki çubuqları da. Bu çubuqların içərisinə o qurd canavar qurd deyil. Belə soxulcan qurdlardır. Bu qurdlar qoyulur həmin bunun içərisinə, çubuğun. Və o çubuq qəbirstanlıqdakı ölmüş bir şəxsin torpağın içinə bastırılır. Orada hardasa bir 40 gün, bəzən 60 gün qalır da, yəni 2 dolunay görəcək qədər qalır. Həmin orada nə enerjisi çökür onun üzərinə? Mənfi və ölüm enerjisi. Və o qurdlar orada ölür, onun yağı tamamilə çıxır həmin o çubuğa. Sonra onu götürürlər və həmin o yağı deyək sənin mənim üzərimə vuranda artıq insanlar bizi ölü kimi görür. Yəni sən istəsən də parlaya bilmirsən. Yəni bura gəlirlər, deyək Murada salam verirlər, Aytana salam verirlər, Fuada salam vermirlər. Allah. Sən deyirsən ki, mən bir daş salmışam bunların başına. Məni niyə salam vermir? Sanki görülmürsən də sən. Enerjin bağlandı da. Bu da necə olur? Bizim sahəmizdə eterik bədənlər və auramız vardı. Aura bizim ətrafımızdakı enerjidir. Dünyada elə insanlar var ki, onların aurası kiçikdir, enerji sahəsi. Elə insanlar var, çox böyükdür. Misal Buddanın aurası 3 kilometr idi. Yəni o burada oturanda, məsələn biz deyək Nizamidə isə, burada Nərmanovdan onun aurasını hiss eləyə bilirdin. O qədər böyük bir sahəni götürürdü. Həzrəti Muhammedin aurası çox böyük idi. Zaten aurası böyük idi deyə insanları ram eləyə bilirdi. Amma o qədər böyük auraya sahib insanlar belə caduya məruz qalıblar. Əlbəttə Məhəmməd Peyğəmbər özü baxa bilərsiniz hədislərdə və digər yerlərdə caduya məruz qalır. Günlərlə və hətta aylarla yatır yerdə. Bir dəqiqə, onda bu energetik planda bizə müdaxilə eləyir də, düzdür? Əlbəttə. Yəni Peyğəmbər bizə heç cürə kömək eləyə bilmir. Peyğəmbər belə olsan, sənə bu olur. Yəni qaçış yoxdur. Və o anda artıq Nas və Fələq surəsi yenir yer kürəsinə. Kul əzü birəbbin nas, məlikin nas deyilir surə. O surə orada Həzrəti Muhammedin caduya uğramasına görə yenir. Orada mənası da deyir ki, düyünlərə üfləyən büyücülərin şərrindən Allaha sığınıram. Yəni belə tərcüməsi gəlir. Yəni peyğəmbərlərə belə cadu və magiya olunub. Niyə? Burada bizim aura sahəmiz açıq olur insanlara qarşı. Xüsusilə də doğmalarımıza qarşı 2 qat açıq olur. Bax deyirsən tanımadığın bir insana qarşı aura sahən açıqdır amma çox az. Yəni oradan energetik təsir ötürülür. Amma ailənə qarşı tamamilə açıqdır, vizasızdır. Onların zehnindən keçən neqativ düşüncə belə çox rahatlıqla sənin auranda dönə bilir. Təsir edə bilir. Bu necə olur? Deyək bu gün sən bir iş görüşməsinə gəlmisən, Muradla burada bir biznes plan hazırlayırsan və bunu deyək anava dedin. Bu haqqda anan rahatsız olur ki, başına bir iş gələr, aldadarlar, belə olar və onun ötürdüyü neqativ enerji gəlir sənin auranda belə fırlanır. Tutun, aura sahibə daxil olur. Bu auranda döndüyü üçün sən artıq o neqativi ötürürsən qarşındakına. O iş olacaqdısa da olmur. Ona görə deyibləri bir şey alınandan sonra de. Öncədən planlarını demə deyirlər. O niyə? Bəli. Çünki insanlar bəzən bunu xoş niyyətlə də, səni qoruma məqsədi ilə də düşünsə də, deyək öz valideynin bilmədən sənə neqativ ötürür aurana. Yəni təkcə bizə olunan cadu deyil. Birinin bizim haqqımızdakı neqativ düşüncəsi də elə cadudur. Əlbəttə. Bəs belə deyim də, bax insan məsəl üçün də belə deyiş peyğəmbərlər də qoruna bilmirsə, şeylə bilmirsə, bununla biz necə mübarizə aparmalıyıq bundan? Bunun qorunma üsulları var təbii ki. Qorunma üsulları üçün okkultizm və ezoterikadan gələn bilgilər var. Sırf lənətdən, cadudan təmizlənmək, qorunmaq və şəfalanmaq üçün. Burada da buna deyirlər, türkcədə isə qoruma büyüsü də, yəni qoruma üçün sənə ağ magiya olunur. Bu necə olur? Dünyada prezidentlər var, dövlət başçıları var da. Sən fikir vermirsən, onlar bəzən bir güllələnmə hadisəsi belə olanda baxırsan ki, o anda çox rahat oturublar.
O qədər əmindilər ki, ona heç nə dəyməyəcəyini. Aha, maraqlıdır. Əlbəttə. Düz əvvəlcədən buna xəbərdarlıq eləyir. Yəni onlar həm o var, həm də onlar qoruma büyüsündədir çoxu. Yəni dünyada hətta 3 yerdə astral səyahət eləmə institutu vardı. Yəni metafizik, parapsixologiya institutu vardı. Biri Çindir, biri Rusiyadır, biri Amerikadır. Onlar bir-birinə astral səyahət eləyərək bir-birlərinin bilgilərini oğurlayırlar. Bir-birlərinə magiya eləyirlər. Yəni orada sırf həmin şəxslər var da bunu icra eləyən. Belə casusluq gedirdi. Əlbəttə, yəni bu metafizik sahənin belə casusluğu vardı. Əlbəttə. Bu araşdıra bilərsiniz. İstəyirsiniz süni intellekti araşdırın, YouTube-da araşdırın. Rusiya, Çin və Amerikada vardı. Və bunlar bir-birlərinə astral səyahət eləyərək bilgilərini oğurlayırlar. Hətta Hitler vaxtı Almaniyada insanlar astral səyahət eləyənlər göndərib bilgi alırdılar. Araşdıra bilərsiniz bunu. Hitler bu mövzuya çox önəm verirdi. Yaxşı, astral səyahət deyirsiniz. Astral səyahət bəs nədir? Bu energetik zonaya girişdir, yoxsa astral nədir? Astral səyahət üçün də energetik zonaya girməyi bilməlisən. Bunlar da ezoterikadır. Yəni bunlar o qədər dərin elmlərdir ki, bunun içində cadu var, sehir var, lənət var, astral səyahət var, birinin zehnini oxuma var, zehnini yönləndirmə vardı. Bu necə olur? Bəzən bir oğlandır, ona hər hansı bir qız onu istəyir. Eşitmirsiniz də, yəni el dilində bunu rayonda, şəhərdə. Bəli. Bir qız ona cadu eləyir deyirlər. Deyir onun gözü ondan başqa heç kimi görmür. Bağlanır deyirlər. Anası yalvarır ki, abala bu qızı istəmə, bu qız sənə ziyandır. Dirəşir ki, yox, mən bununla evlənəcəm. O Eros Okunu atdı misalı da, o düşür o həmin cadunun təsirinə. Cadu dediyimiz şey qorxulu bir şey deyil, enerjidir. Yəni beyninə o impuls gəlir, o proqram təmin. Elə bir dənə loru dildə deyim də, flash kart uçub gəlir, girir beyninə və sən artıq proqram təminatın o olur. Bir dəqiqə, əgər sənin iradəvə qarşı belə bir şey eləyirlərsə, faktik olaraq Allahın işinə qarşılar da. 100%. Təbii ki, cadu və lənət eləyənlər zaten lənətlənib. Məsələn, müqəddəs Qurani-Kərimdə lənətlənib, Tövratda, xristianlıqda. Amma maraqlı bir şey budur. Bütün dinlər ilk öncə cadu və magiyadan qorxduğu üçün ilk öncə onu kilitləyir. Baqa alır, lənətləyir. Niyə? Çünki bu tərəfdən güclüdür. Acı reallıq budur. Yəni demək istəyirsiniz, qara tərəf ağ tərəfdən güclüdür. Qara tərəf, çünki qara tərəfdə bilənlər çox ustadlardır eləyənlər. Niyə? Çünki onlar gözü alıb eləyir bunu. Yəni adam bilir cəhənnəmə gedəcək, bilir ki, şeytanla iş görür, bilir ki, bu neqativ enerjidir. Əsla o müsbət qapılar açılmayacaq. Fərz elə bir insan elə həyatı ilə qumar oynayır da bunu eləyərək. Bir insan həyatını qoyub ortaya. Ona görə o işi tam professional görür. Təbii ki, bunu bilən məsələn Azərbaycanda çox az adam var. Yəni bəzən insanlar deyirlər, mənə cadu eləyiblər. Onu yəni çox da inanmayın. Azərbaycanda o qədər də cadu eləməyi bacaran şəxslər yoxdur. O səviyyədə də, mən dediyim səviyyədə, dərin. Olsa da yüngüldür. Onlarda bəzən misal mənə seanslara gəlirlər adamlar, baxıram ki, bir insanın üzərində ağır bir enerji var, çakralar blokdur. Heç nə alınmır da. Hara əlini atır, bağlıdır bu adamda. Ona cadu eləmək istəyiblər. Prosta eləyən adam bilmədiyi üçün əlini üzünə bulaşdırıb. Vurub elə bütün sistemi bərbad eləyib də, dağıdıb. Bax, nə edir? Bir qız o şübhələnir ki, yoldaşı ona xəyanət eləyir. Belə çox olur hadisələr. İndi mən elə bir səhnənin bu tərəfindəyəm də. İnsanların bir gördüyü cəmiyyət var, bir də görünməyən cəmiyyət var. Görünməyən cəmiyyətdə insanlar sanki bir-biri ilə yaşam uğrunda mübarizə aparır, bir-birinə pislik eləyirlər. Misal, bu arvad gəlir, yoldaşı ona xəyanət eləməsin deyə ona bağlılıq elətdirir. Bağlılıq magiyası, cadusu. Ki, heç kimdən bir yerdə olmasında fiziksel, cinsel və s. Bu bağlılığı eləyən adam tam bilmir axı. Bu kişinin yazdığın hər şey bağlanır. Sonra bu arvad da peşman olur ki, ərim işləmir, tapul qazanmır, həyat eşqi sönüb. Onu eləyən adam əlini özünə bulaşdırdığı üçün götürür bu insan bütün energetik sahəsini bloklayır. Rituallarla. Başa düşdüm. O konkret, yəni başqa şeydə vurmaq istəyirdim. Əlbəttə tuta bilmir, tuzdura bilmir. Atalar sözü vardı. Gözünü çıxartmaq istəyirdi. Hətta göz üzərində qaşını çıxartır. Yəni təməl olaraq bunu eləyənlər də bəzən əlini üzünə bulaşdıraraq eləyir. Və burada digər sahələr var. Əgər birində qoruma varsa, məsəl biz insanlara eləyirik də qoruma üzrə şəfalanma seansları. Yəni biz sənin qorumaya alırıq, da sənə kim eləyir eləsin təsir eləmir. Eləsə də çox cüzi. Bəli, eləmək olur bu seanslar. Amma deyək biz səni qorumaya aldıqsa, sənə biri cadu elədisə, avtomatik onun özünə qayıdır o.
Onsuz da özünə qayıdır da o. Özünə o karmik olaraq qayıdır. O belə deyim də, cəhənnəmə vizası var onun. O %100. Biri də var, sən elədiyin növdə ona qayıdır. Sən eləyir ki, tutalım pulu azalsın, gəlir öz pulu azalır. Sən eləyir tutalım bu bədbəxtliyə gəlsin, özü bədbəxtliyə düçar olur. Niyə? Çünki o anda o güzgü kimi sənə dəyir və qayıdır. Yenə deyirəm. Mən elə bildim buna qarşı ümumiyyətlə heç bir qorunma üsulu yoxdur belə. Var. Sadəcə bilirsiniz necədir? İndi fikir versəz, misalda hal-hazırda meditasiya, düşüncə gücü, bu sistemlər son maksimum deyək bir 10 ildir də dəbə mindi. İnsanlar bildi. Əslində dəb deməzdim buna. İnsanlar nəsə nəsə axtarırlar. Çünki boyut qapısı açıldı. Əslində bax bu düşüncə gücü, meditasiyalar var. Əvvəllər bundan ən elit adamlar bilirdi də. O dövrün padişahları, şahları. Yəni məsələn Şah İsmail bilirdi, Osmanlı kralları bilirdi, Roma imperiyasının kralı bilirdi. Fikir versəz, o adi misal Misir piramidasına baxış keçirirlər, bütün runelərdir. Otaqlar. Hamısı simvollardır da. Şuuraltı, subliminal, numerologiya, adamların müharibəyə çıxacağı tarix belə öncədən rəqəmlərlə hesablanırdı. Astrologiya ilə hesablanırdı. Niyə? Çünki bunu ancaq elit adamlar eləyirdi. İndi günümüz elə oldu ki, bu artıq normal kütləyə də açıldı. Yəni əvvəl ancaq sən bir ölkə başçısı, bir nazir, çox zəngin bir adam olsan, Hacı Zeynalabdin Tağıyev olsan səni qoruyardılar da. Çünki normal adam nədən qorunacaqdı? Belə baxanda da. Hədə kasıb yazığın bir dəvəsi var orada. Nəyi var ki, normal yaşayır da, fəhlə adamdır. Amma indi insanlar axı bir-birinin paxıllığını çəkir. Çünki ta feodalizm deyil ki, kapitalizmdir. Kapitalizmdə kasıb da zəngin görünür. Elə də. Ona görə və indi bütün bu düşüncə gücü, meditasiya, ezoterika artıq kütləyə açıldı sanki. Digər kütlənin də bundan xəbəri oldu ki, belə bir şey var. Düşüncə gücü, meditasiya, insan nəyisə xəyal eləyərək yarada bilər. İnsan olduğundan daha böyükdür. Əslində insanlar bir müddət sonra görəsiz bunu, bu danışdığımı. Bir müddət sonra bütün dünya dövlətləri bəlkə də bunların qarşısını alacaq, düşüncə gücünü, meditasiyanı. Niyə? Fərqində olmasalar da insanlar oyanışa keçir. Artıq insanlar tabe olmayacaqlar. Niyə? İnsanlar meditasiya eləyir və deyir ki, mən ali ruham. Mən özümü sevməliyəm, sərhəd qoymalıyam, yox deməliyəm, insanlar mənim haqqıma girə bilməz falan. Yəni dünyaya demokratiyanın, ölkələrin, konstitusiyaların gətirənmədiyini bir ideologiya gətirdi. Düşüncə gücü, meditasiya. Amma bir tərəfdən də mən nəyə fikir verirəm? Bax, yəni o meditasiyada olan adam, bu yolu gedən adam fikir verirəm ki, nəsə müharibədir, digər məsələlərdən çalışdıqca uzaq olur. Ümumiyyətlə siyasətdən uzaq olur. Hər şeydən uzaq olur. İstəmir heç nəyə deyə, yəni onları, yəni sanki bir yaşadığı həyatdan bir zövq alır. Bəli. Anı yaşamağa başlayır. Anı yaşayır, bəli. Təbii ki, bu indi nə qədər dünya dövlətlərinə xeyir eləyəcək onu bilmirik də. Anı yaşamağı. İnsanlar hamısı anı yaşasa, hamı desə ki, mən artıq 9-6 işləmək istəmirəm. Amma bir tərəfdən belə mən baxıram ki, yəni bütün dövrlərdə bu sistem dəyişə-dəyişə daha təkmilləşə gedir. Yəqin ki, buna uyğunlaşacaq. Hə də təbii ki, yəni yeni bir şey formalaşacaq. Yeni bir dünya olacaq. Çünki o bir yerdə qalmır axı. Yəni o bütün tarix boyu biz görürük ki, hər şey dəyişir. Nə bilim, quldarlıq vardı, feodalizm var idi, nə bilim, indi kapitalizm, digər belə deyim də, nəsil bu dəyişə gedir və daha belə mütərəqqi bir şeylər təbii ki, formalaşacaq. Bitirəməsində bax, çox insanlarda mən görmüşəm ki, bu mən demirəm, indi bu cadudur, bilmirəm, cadu deyil, amma baxırdım ki, insanlar bir-birindən sevgi yaşayırlar, amma hansısa biri çox bədbəxt halda o şeyi yaşayır və çıxa bilmir o şeydən. Bəli. Yəni bu da onunla elə çıxır ki, bağlıdır onda. Əlbəttə. İndi yenə deyirəm, bu səhnə arxasını deyirəm, cəmiyyətin görünməyən tərəfini. Bir görsəniz, insanlar, partnyorlar, bir oğlan bir qızla sevgili olur, inanılmaz dərəcədə bir-birlərinə cadu və magiya eləyirlər, bilmirlər. Qarşındakına necə böyük bir zərbə vurduğunu bilmir. Bilirsiniz necədir? Elə bir ilk instinktdə qarşındakına aşiq olub və istəyir ki, o bunu sevsin də. Gedir bundan yana bir ekstrasensin yanına, bir cadugərin yanına, onun şəklini apalır, nə bilim, ana adını, ata adını ki, elə bu mənə bağlansın. İynələr zədlər yapışdırırlar. Amma qarşı tərəfə çox böyük zərbə vurur və özü karizma qazanır. Yəni indiyə qədər bəlkə də bunu izləyirsiniz də, kimsə izləyir. Əgər hal-hazırda hansınızsa müsbət mənada da olsa
Yəni gedib qarşı tərəfi özünüzə bağlama cadusu eləyib, gedib filan şey eləyibsə, özünə karma qazanıb. Mütləq bu təmizlənməlidir. Yəni biz seanslarda bunu da təmizləyirik. Niyə? Qarşı tərəfə bunu eləyib özünə bağlayanda özü mənfi karma qazanır. Çünki qarşı tərəfin azad iradəsinə izinsiz girmək olmaz. Olmaz. Biz seanslarda hiss yükləyəndə misal deyirik Fuad, sənə sevgi enerjisini yükləməyə icazə verirsən, bəli desə Fuad yükləyə bilirik. Deməsə yüklənmir. Mütləq izin almaq lazımdır. İzin alınmadan azad iradəyə girdisə karma yaradır. Hələ mənim yadımdadır ki, bax mən əvvəl buraxdığım çox böyük səhvlər var idi bu iradə ilə bağlı da, insan iradəsi ilə bağlı təbii ki. Mən bəzi insanlar vardı, bəlkə yaxşılıq mənasında belə onları istəyirdim daha yaxşı olsun, daha belə deyim də təhsilinə, yəni hətta pul ayırırdım, onu eləməyə çalışırdım ki, daha mükəmməlləşsin. Mən bunu yəni pis niyyətlə eləməmişəm, onu istəyirdim elə. Amma mən nə başa düşdüm? Müəyyən bir yerdən mənim özümün başıma sanki onu belə vurdular. Vurdular ki, sən nə edirsən? Sən istəyə bilərsən, amma həmin adam istəmir axı. Faktiki olaraq iradəsinə qarşı gedirdim. Təbii ki, mən də cavan idim, o bəzi məsələləri onları başa düşmürdüm, amma tədricən getdikcə mən başa düşürəm ki, insanlar, hətta ben psixoloqlarda da mən görürsən, başlar danışmağa, istəyirsən sənə kömək edeyim, hə deyirsə, onu başlayırsan kömək eləməyə, yoxsa yenə də müdaxilə eləmək olmaz. Demək Fuad qardaş, burada ən önəmli nüans nədir? Nə qədər ki, indi baxırıq cəmiyyətdə yaranıb, insanlar bəziləri var qumarbazdır. Yəni belə 3 günün, 5 günün qumarbazı yoxdur, illərlə və ya narkotik istifadəçisidir, alkoqolikdir. Bunların hər birinin üzərində neqativ qüvvə var. Neqativ qüvvə var. İsbat da eləyə bilərəm. Çox ağır özlərini isbat eləyirəm onların. Yəni onlar öz yuxularında gördüklərini sənə desə, onlar hiss etdiklərini sənə desə, onun beyni özünü idarə eləyə bilmir. Və necə? Normalda bu insan biz hər birimiz nəyəsə bağımlı ola bilərik də. Yəni garanti verə bilmərik də biz nəyəsə bağımlı olmayacağıq. Qumara, insanda var. Bu insan özündən asılı olmadan yalan danışmağa başlayır bir qumarbaz. Anası deyir ki, anasına söz verir ki, vallahi bir də oynamayacağam, son borcumdur, davam eləyir. Bu necə bir şeydir? Bu insana apar 1 milyon dollar ver, nə bilim 1 trilyon dollar verək də, dünyada deyə elə bir rəqəm yox, yenə oynayacaq. Çünki o artıq lənətlənib, o ruh karmik bir ruhdur. Yəni o həyatı boyu o döngüdədir. Bunun düzəltmə üsulları var. İnsanlar məsəl reabilitasiya mərkəzinə narkomanı qoyurlar, qumarbazı qoyurlar, görsən düzəlmir. Çünki bu şuurlu düzələ bilməsi ki, bu enerjetik təsirdədir. Yəni bu adama məqsədi nədir qumar oynamağın? Gedib çoxlu pul udmaq deyil. 100 milyon dollar verək, yenə qane olmayacaq. Yox, burada azart var sanki daxilində nəsə axtarır. Ruhunda nəsə eksikdir bu. Sanki o puzzle oturmalıdır ki, bu tamamlansın desin, canım rahatdadır. Əslində burada yaxşı bir mövzuya toxundunuz. Bu elə çıxır ki, bunlara nəsə varlıqlar təsir edir bunlara. Bu varlığın adı düşən ruhlar adlanır. Düşən ruhlar olduqca tərbiyəsiz ruhlardır. Yəni necə? Var misal qərarsız ruhlar. Qərarsız ruhlar intihar eləyib yüksələ bilməyən ruhlardır. Yapışır bir insana, onun enerjisini sorur, bu adamın halı olmur. Buna cin də deyirlər. Hətta elə də deyə bilərik. Amma düşən ruhlar cin deyil. Düşən ruhlar fərqli bir varlıq növüdür. Gümüşü rəngdə olurlar xüsusilə də. İbn Arabidən gəlir bu bilgilər. Onlar bir insana yapışanda tam tərsidir. Bu insana hiperaktivlik verirlər. Bilirsən nə edirlər? Bu adama deyirlər ki, get dünyanı dağıt da. Niyə? Çünki onlar neqativlə bəslənir. Risk və həmin o neqativ varlıqlar, bunlar o yolu getsin deyə ona elə bir yollar açırlar ki, inanılmaz və bunu görə bilərsən. Gəl sən də mən də çıxaq bu stüdyonun qarşısına, yoldan keçən qız oğlanı saxladaq. Deyək ki, bizə 1 manat pul ver. Bəlkə də verməyəcəklər. Gözəl bunun ağlı satmır. Kostyumdan gəlib 1 manat istəyir. O adam getsin, küçədə tanımadığı adama desin mənə 10 min verəcəklər borc. Verirlər. Necə olur o? Var elə bir şey. Murada vermirlər, ona verirlər. Necə olur? Mənim ondan nəyim eksikdir? O adama həmin o varlıqlar, düşən ruhlar elə bir yol açır ki, şeytana xidmət eləyir də. Neqativ nə qədər yol var, onlar üçün açıqdır. Yəni necə? Deyək sən bu gün Amerikaya get, niyyətin olsun ki, gedim özümə belə sağlam bir həyat qurum, ailəmə aparım. Deyək olmaya bilər. Bu adam beynində o düşən ruhlar verir axı neqativi. Ged ora, kazinoya gir, adam öldür, bunu elə. O adamlar üçün elə olur ki, gəlir o adam viza alır, sən alamayasın.
Çünki o adamlar negativ varlıqların təsirindədir. O negativ varlıqlar öz lənətləri ilə onu belə ofsunlayır. Onu ancaq beyninə deyir ki, get indi qardaşının üzüyünü oğurla sat, qumar oyna. Sanki vəsvəs, dində buna vəsvəsə deyirlər də. O misal şey deyir, əzübillahi minəşşeytanirracim. Şeytanın şərrindən Allaha sığınıram. Şeytan tək olsa da, şeytana xidmət edən ordular çoxdur. Yəni bunun içində cin qövmləri, varlıqlar, insanlar, o qədər varlıqlar var ki, şeytan tək mücadilə aparmır ki bizlə. O kral da elə oturub başda. Onun o əsgərləri gəlir insanları incidir. O düşən ruhlarda bax qumar, narkotik asıllıqları var. Hamısı budur. Biz dəfələrlə olub ki, onları düzəltmişik. Bu energetik təsirlərdən o düşən ruhu təmizləyib yaradanın işığına göndəririk. Xüsusi meditasiyalar elətdiririk seansda, şəfalanma seansları olur. Adam artıq özü deyir ki, mən niyə indiyə qədər qumar oynamışam və ya narkotik istifadə etmişəm, bilmirəm. Ola bilərmi ki, məsələn, seanslarda məsələn eləyəndə o həmin varlıqlar məsələn seans aparan insana müdaxilə edə bilsin. Əlbəttə bu elədiyimiz iş çox təhlükəli işdir. Niyə? Bir Aslında dəfə belə baxanda, yəni həqiqətən Əlbəttə. yəni şey deyə bilərək, özü pis vəziyyətdə bu salır. qədər xalqın və sənin qarşısında Allaha and içə bilərəm, çörəyə, Qurana and içə bilərəm ki, birindən qərarsızlıq çıxarırdım bir qızdan. Özü də yəqin ki izləyir buranı. Bu qərarsız ruhu çıxardanan da masanın üstündə belə klok var idi, içində də alma da 2 dənə almışdım yeməyə. Alma içində kloku belə qaldırdı göyə. Onlayn eləyirəm ha seansı. O ayrı şəhərdədir, mən ayrı şəhərdə. Klok öz-özünə belə qalxdı göyə, durub başımın üstündə. Qızın gözlərinin içi döndü belə bu üzük rəngi olmağa. Sarı qum dənələri kimi oldu. Mənə dedi ki, eləmə, almanı çırpım sənin başına. Vallahi billahi. Baxdım ki, o böyük bir güc vardı içində bunun. Həmin o negativ varlıqlar, mən onu çıxartdıqca məni təhdid eləyir axı. Mən ona protiv, mən işığa xidmət eləyirəm, o qaranlığa. Mən elə Allahın ordusundayım, o şeytanın. İndi o məni təhdid eləyir. Və sonra o şəfalanmanı davam elətdirdikcə düşdü yerə klok öz-özünə və ondan sonra o qız zamanla düzəldi. Amma ilk başda qıza deyirdilər bu şizofrendir, belədir. Amma qız normal 2 ali təhsilli bir qız idi, yəni belə düşünə bilərsən. Belə baxıram, onda yəni kifayət qədər çox böyük gücü var da, yəni. Əlbəttə. Bax mən sizə bir reallıq deyim. Hətta bu bütün dünya qarşısında sözümün arxasında dururam. Hal-hazırda tibb var da, düzdür? Bəli. Tibb bir çox şeyi sağaldır. Burun əməliyyatı eləyir, lazerlə 7 saniyə düzəldir. Hansısa ruhi xəstəni düzəltdiyini görmüsən? Yox. Biz kosmosa qalxırıq. Bir obsessiya xəstəsini, bir şizofreni düzəldəmirik. Necə olur bu? Çünki insanlar əsas şeydən uzaqlaşırlar. Psixologiya elmi var ha. İnsanlar indi çıxırlar, bəzən baxıram psixoloqlar da deyir ki, biz psixoloquq, nə bilim bu elmi metodika, nə qardaş biz də psixologiya oxumuşuq da, onun təhsilini almışıq. Amma mən özüm gördüm ki, universitetdə və digər yerlərdə verilən təhsil çox azdır. Psixologiya elmi materialist bir elmin deyil, psixo ruh deməkdir, logos da elmdir. Bu ruh haqqında elmdir. Bunu gətirib bağlayırlar Freydə. Qardaş Freyd yox idi, Aristotel danışırdı bundan. Danışırdı. Hipokratdan. Hara getsən, yəni Vedalara kimi çıxır. Yəni misal dünyada yoqanı yaradan adamlar, elə ilk psixologiyanı yaradan adamlardır. Şumerlər, Babillər, yəni bunlar gətirir psixologiyanı son 100 ilə bağlayırlar. Əslində mən hiss edirəm ki, bax əvvəllər bu haqqda daha çox məlumat var, nə ki indi. Əvvəlki insanların ruhunu şəfalandırmağı bilirdilər deyə. Bax birinci təlim nə idi? İrfan. Sonra elmi idi. İrfan nədir? İrfan ruhani bir elmdir. Əvvəlki insanlar birinci sənə mədrəsədə irfan öyrədirdilər. İrfanlı ol. Niyə? Əgər sən tam vicdanlı olmasan, tam mərhəmətli, rəhimli, dürüst olmasan, sənə verilən elm boşa getdi, atdın çöpə. Elə. İndi biz məktəbə uşaq qoyuruq. Bu uşağa irfan öyrətmədən elm öyrədirik axı. Bu da nə edir? Götürür atanın verdiyi hazırlıq pulunu geyir qəlyan çəkir. Geyir PlayStation oynayır. İrfan yoxdur, vicdan yoxdur. Niyyət yoxdur. Niyyət yoxdur. Niyyət Bir yoxdur. də ki, əvvəlki insanlar həqiqətən ruh haqqında elm keçirdilər. Əslində psixologiya, insanlar deyib ki, çıxırlar elə danışırlar, panik atak belə getdi, obsessiya belə getdi. Bunu mən də bilirəm də, onlardan yaxşı bilirəm. Məsələ odur ki, başa düşmürlər ki, bu ruhun xəstəliyidir də. Dərmanı atırsan düzəlmir. Dərman ruha necə təsir edə bilər? Ruh maddə deyil ki, enerjidir. Bir dənə adicə bir misal deyim. Bax mən təlimdə də onu qeyd elədim də. Bax mən indi hal-hazırda deməli 16 kiloya qədər çəki vermişəm. Çəki verə bilmirdim.
nə eləyirdim ha, nə eləyirdim şey eləyə bilmirdim ha, yəni. Evet. Bu indi biz təbii ki İrada xanımla işlədik. Sizlər sağ olsun, yəni çox kömək olsunuz da, yəni hər Sağ biriniz, olun. yəni təsirləriniz var bizə. Hətta bir dənə bir şey deyim. Dəfələrlə olub ki, mən halbuki videolar qabağımızdan keçir, videoları açıram, hərdən birdən yenidən baxıram. Yenidən baxıram ki, çünki orada hər dəfə baxanda nəsə təzə bir şey götürürəm oradan. Və o təsirlər başladı birdən göstərməyə. Məndə bu indiki halımda məndə elə bir ki, bir də belə Düşüncə o belə, dəyişdi. hə, dəyişdi. Mən nə edirəm dedim. Bax o bir dənə dəyişəndə Hər şey mən dəyişdi. 16 kilo çəki verdim birdən-birə. Bir aya. Budur, bax məsələ, hər şey Bir düşüncə aya. ilə Neçə yaranır. il şey eləyə bilmirəm onu. Bir aya verdim onu. Və o çox vacibdir ki, bax o sən dediyin məsələ əslində şeydir Murad, düzdür. Çünki insan o müalicə edə bilməsə, neyinsən elə yəni fərqi yoxdur Nə yəni. fərqi var? Hə, elə bir yerində fırlansan, o bir sıçan belə fırlanır içində. Bir insanın düşüncəsini dəyişdirəmədən, yəni ruh halını dəyişdirmə. Ona nə qədər psixotrop dərman verir, heç bir xeyri yoxdur. Çünki bu kimyəvi maddə ruha toxuna bilməz ki, ruh maddə deyil, enerjidir. O düşüncə də bir enerjidir də. Yəni dərman düşüncəyə təsir eləyə bilməz ki, düşüncədir. Bu elektrik impulsudur, işıqdır, zərrədir. Ruh da elədir, işıqdır, zərrədir. Ona görə psixologiya əslində ruh haqqında elmdir. Sonra dəyişdirdilər insanın davranış şəklini, nəyini öyrənən elm sahəsi elədilər. Bu yalandır. Psixo, ruh, logos elmdir. Sən ruhu öyrənməlisən burada. Sən gəlib insan bədənini öyrənməli deyilsən. Ruh da çox dərin bir mövzudur. Ruhu öyrənmək üçün gərək sən fəlsəfəni biləsən, ezoterikanı biləsən, qədim sivilizasiyadan gələn bilgilər, bitkilərin şəfalandırması, ruhsal şəfalandırma, okkultizm hamısını bilməlisən. Çünki bunların hamısı ruha təsir edən bilgidir. Kompleks şəkildə Bunların hamısı bilməlidir. Ona görə bəzən gedirlər bir psixoloqa. Bu psixoloq bir insandan şuurlu danışır. Bu psixoloq bunun cadusunu düzəldənməz, bunu panik atakı düzəldənməz və ya bunda digər şeylər də düzəldənməz. Niyə? O ancaq 0-6 yaşla işləyir. 0-6 yaş tək önəmli deyil. Bizdə 4 inanc səviyyəsi var. Bunun biri 0-6 yaşdır. Sonra var genetik inanc səviyyəsi. Yəni məsələn, Fuada hal-hazırda genetik inanclar ötürülüb. Sənin ulu baban ola bilər ki, yaxşı ox atıb. Sən uşaq vaxtı tapancaya, maşına həvəsin olmayacaq, ox atmaq həvəsin olacaq. Aha, genetik ötürülüb və ya sən suya meylli bir insan ola bilərsən, savaşa meylli bir insan ola bilərsən. Adi bizim əl quruluşumuz belə bizim genetik olaraq nəslimiz əkinçi olub ya olmayıb onu göstərə bilir. Yəni çox tutmuşuq o kürəyi, lapatkanı yoxsa yox. Savaşçı olmuşuq ya yox, genetik ötürülür. Sonra var bizim keçmiş həyatdan aldığımız inanclar, enkarn olanlar. Bəli. Bir də o həyatdan gətirdiyin inanclar var üzərindədir. Bir də var ruhsal səviyyədə ötürülən inanclar. Bu inanclardan əlavə bir də bizim eterik bədənimiz var. Yəni aura sahəmizdə tutduğumuz neqativlər, əzələ yaddaşında olan neqativlər. Bu bilirsən nədir? Deyək ki, sən bir maşın qəzası keçirmisən uşaqlıqda. Yenə eyni maşın qəzasını görsən, içində olmasan. Ya yolda gəlsən səkidə, görsən ki, 2 maşın toqquşdu. Həmin əzələn başlayacaq belə tup atmağa. Əzələ yaddaşın onu xatırladacaq sənə. Əzələ bu adi idman eləmirik. Əgər birində əvvəldən idman bədəni varsa, o daha tez bədən çıxarır. Niyə? Kas yaddaşı var. Bir də var bizim hücrəsəl yaddaşımız. Hücrəsəl yaddaşda da oturur o enerji və inanclar. Məsələn, uşaqlıqda bir dəfə Aytan xanımı elətdirmişdim burada seansda ki, bədənimizdən demişdim, ruhsal yarıq açırıq, enerji axır. Burada göstərmişdim. Bu necədir? Bəli. Gərək bir insanın bədənindən o deyirlər toksini atmaq. Toksindən əlavə hücrəsəl və əzələ yaddaşından da o neqativləri atmalıdır bu. Yəni bir insanın ruhsal şəfalanması üçün onun 4 inanc səviyyəsindən və saydığım bu qədər nöqtələrdən neqativ çıxarılmalıdır. Əslində bax sən dediyinlə indi mən razıyam da. Mənə bunu nə bilim bəlkə də bir 3 ay 4 ay bundan qabaq desəydi mən deyərdim yox da indi Murad da nəsə danışır orada amma bilsən nədir mən özüm faktiki olaraq keçəndə bu prosesi keçəndə başa düşdüm ki mənim şəxsən özümün sağlamlığım çox vacibdir. Bəli. Yəni birinci insanın özüdür da, yəni. Mən sağlam olmayandan sonra mənim uşaqlarımdır, mənim yoldaşımdır, mənim ailəmdir. Buna kim baxacaqdır? Düzdür. Yəni bir sual yaranır da belə.
o sağlamlığıma çox başladım fikir verməyə və onları bir-bir bu etapları, sən dediyin etapları keçdim. Bir-bir hamısını. Hətta baxmayaraq ki, mən buna kimi çox belə, yəni belə də deyirəm, inkişaf eləmiş bir insan kimi, yəni yerimdə özümü başa düşürdüm. Amma halbuki baxıram ki, hər etapda nəsə bir o tramplin olur, hansını ki keçməlisən. Və bir dənə də başqa bir nüans deyim. Mən əvvəl bu tramplinlərin keçməsinə, məsəl üçün mənim birinci tramplinim hansı ki, məndə belə hardasa 30 yaşında zadda biri olmuşdu hadisə. Bax, onda mən o tramplini keçmək üçün mən 3 il vaxtım getdi. 3 il. Amma bir mütəxəssislə bunu mən 1 aya keçdim. 1 aya. Əlbəttə. Bax, mən sadəcə olaraq mənim üçün özüm üçün açıqlama oldu ki, yəni bu həyatda ən dəyərli şey vaxtdır. Vaxt. Hə, biz vaxtımızı nəyə xərcləyirik? İndi ona görə misal biz bəzən nə edirik? Paket seanslar yaradırıq. Bu seansda insanlar həm ruhsal şəfalanır, həm bədəni şəfalanır, həm şuur altı ilə 0-6 yaş travmalarını şəfalandırırıq. Genetik ötürülən lənət, cadu, sehr, magiya təmizlənir, şəfalanır. Keçmiş həyatdan gətirdiyi inanclar, enkarnə olmuş o reqression tipli inanclar şəfalanır, ruhsal inanclar şəfalanır və ona əlavə olaraq misal keçirik ruhsal oyanış təlimi. Orada da onu ruhsal bilgi ötürməliyik qarşımızdakına. Bax necə? Fərz elə, deyək sən gəldi biri yanına. Bu insan deyir ki, mən panik atakam. Ölümdən qorxur və yaxınlarını itirməkdən qorxur. Sən də bir dərman verdin. O getdi. Səncə o qarantiya verə bilərsən ki, bir də panik atak olmayacaq? Yox, kömək də eləmir. Əlbəttə. Biz indi nə etməliyik? Bunu düzəldəndən sonra bir də bunu ruhsal döyüşçü kimi hazırlayırıq ki, bax, həyat yaşam uğrunda mübarizədir, müsbət enerji var, mənfi enerji var, müsbət düşünmək lazımdır. Yəni ona bir qalxan yaradırıq ki, özünü qorusun, muradsız qorusun. Özü döyüşə bilsin də, sərkərdə olsun. Əslində bir dənə məsələ var ki, mən bir dənə bir kitab oxuyurdum. O adı kitabın yadımdan çıxdı kitabın. Orada bir nüans var idi. Deməli adam gəlir bir dənə bir tibb müəssisəsinə gəlir. Bəli. Deyir ki, mənə kömək eləyin, həkim, mənə kömək eləmək lazım, mənə necə kömək eləyin. Belə bir adam varmı? O da onu götürür, əlindən tutur, qaldırır o biri otağına salır. Salandan sonra belə açır belə pərdəni, deyirsən, ancaq bu kömək eləyə bilər. Və orada güzgüdə özünü görür. Bəli. Yəni, sənin özündən başqa sənə heç kim kömək eləyə bilməz. Amma kimsə yön verə bilər. Mənim başa düşdüyüm də nədir? Bax, yön verə bilər. Bəli, hətta ola bilər ki, sadə bir uşaq olsun, uşaq. Bəli. Gəlsin sənə bir söz desin, o səndə aydınlatma yaratsın. Əlbəttə. Mənim özümdə nə qədər o proseslər olubdu, keçmişəm, deyirəm, gör uşaq mənə nə dedi də, yəni. Bu mənə təsir edən bir şey oldu. Halbuki yenə deyirəm, mən belə baxanda yəni inkişafın şeylərini keçirəm də, etaplarını keçə-keçə gedirəm. Halbuki mənim özümə lazım olur o. O da qalsın insan hansı ki o şeydə qalıbdır və çıxa bilmir və başa düşmür və bütün günü deyinir. Mən çox görürəm, bizə də yazırlar da çox. Deyinir belə mən bunu necə edeyim? Bu həkimdə və yaxud da mütəxəssisdə elə bir şey yoxdur da ki, yəni sən gəlsin belə eləsin, alınsın səndə. Bu sən öz üzərində də işləməlisən bunu. Yəni burada ən önəmli şey mütəxəssis olaraq bunu bu əsas inanc səviyyələrini təmizlədik, şəfalandırdıq, arındırdıq, sonra onu bir də hazırlayırıq ki, artıq özünü müdafiə edə bilsin. Fərzlə bir insanı düzəltmisən, o yenə gedir neqativlə məşğul olur, yenə gedir cadu eləyir, yenə gedir və yaxud bütün günü neqativ danışır, mənfi danışan insanların mühitində olur, yenə eyni şey olacaq da. Elə bir sənin qolun kəsildi, mən tikiş atdım. Sən girsən müharibəyə bir də güllə vururlar bura. Yox, gəlsən özünü atsan. Artıq özün öyrənməlisən ki, mən özümü qoruyum. Mən güllələməsinlər, neqativ danışmayım, olmasın. Bunun üçün də onlara təlim keçirik, TT-Link, ruhsal oyanış təlimi. Yəni bir insanı belə tam hazırlayırıq paket halında. Ötürürük ki, buyur, xeyirli olsun, sən rahat ol. Əslində belə, bütün həyatın boyu nəsə öyrənməlisən, eləməlisən, bu çox vacibdir. Məni əslində maraqlandıran bir dənə nüans bilsən nədir? Bax, bu cadu prosesində, ümumiyyətlə sənə təsir prosesində biz yəni bu qorunmanı sadəcə olaraq başa düşmürəm. Bu necə qorunma baş verir? İnsan sadəcə olaraq psixoloji hazır olur bu şeylərə, ataklara. İnsan həm psixoloji hazır olur, həm o şuur altında caduya və
lənətə açıq kodlar var. Misal, insanda öz günahlandırma proqramı aktivdirsə, yəni səndə özünün günahkarlıq hissi varsa, tez-tez olursa və o proqram varsa, sən caduya açıq birisən. Hə, yəni nə neqativin varsa, Ayso, biz onu bağlayırıq ki, ta təsir eləməsin sənə. hə. Yəni loru dildə deyim, hal-hazırda bu otağa daş atsalar hardan atarlar? Havalandırmadan, deyə kondisionerdən, şüşədən. Biz o nöqtələri qapıyırıq ki, gəlməsin. O da nədir? Özünü günahlandırmadır, genetik olaraq ötürülən mən dəyərsizəm və lazımsızam inanclarıdır. Çünki o elə bir o gələn neqativ sənin zaafını axtarır ki, oradan daxil olsun sənə. Və illa ki o harada oradan daxil olacaq. Əgər səndə dəyərsizlik var, hamısı tamdırsa, həm o sən cadu olandan sonra bütün gün özünü dəyərsiz hiss eləyəsən. Çünki bəzən bizə deyirlər, məsələn, əsəbləşməyin, nəsə bir şey eləməyin, çalışın rahat şəkildə problemi həll eləyəsiniz də. Yəni biz faktiki olaraq əsəbləşəndə bir yol açırıq da onlar üçün. Bəli, əsəbləşəndə yol açırsan onlar üçün. Bax misal, deyək ki, sən tam deyilsən, nümunə gətirim. Lap deyə idealsan. Burada ola bilər ki, sənin bolluq üzrə problemin yoxdur. Yəni tam bolluq şuurundasan. Və yaxud sən özünü günahlandıran biri deyilsən. Tam rahatsan, sağlamsan. Amma bir dənə öz dəyərsizlik varsa, o sənə təsir eləyir, həmin gün özünü dəyərsiz hiss eləyirsən. Da beynivə oturur o obsessiya, vəsvəsə. Deyək sən özünü dəyərli hiss eləyən birisən, özgüvənlisən, sağlamsan, pulsuz qalma qorxun var ha. Artıq caduca oradan gəlir sənə. Beynivə gəlir ki, mən pulsuz qalacam və bir müddət sonra tak pulsuz qaldın. Sənin zaafın hardandısa oradan daxil olur. Zəif nöqtən. O əslində səndən çox razıyam. Məndə özümdə elə bir şey var idi, zəif tərəf var idi. Və məhz mütəxəssislərlə danışanda mən başa düşdüm ki, o zəif tərəfimdən məni də vururlar. İmeni oradan həm insanlar vuracaq, həm də cadu oradan təsir eləyəcək sənə. O düzəlməyənə qədər düzəlmir. Maalesef reallıq budur. Bəs yaxşı, bax bu cadu ilə bərabər bu varlıqlar da hansı ki insanlara təsir eləyir. Bəli, düşən ruhlar, qərarsız ruhlar. Yəni mən bu iddia eləmirəm, yəni prosta deyirəm, yəni sual verirəm buna. Bu təsir eləyirsə, yəni bu necə bunun yolu var? Bu məhz sənə cadu vasitəsilə gəlir, yoxsa özü nə vaxt istəyir, belə deyim də, gələ bilərsən yəni bu. Düşən ruhlar özü gəlir, yapışır, bəzən də cadu ilə göndərilir. Çünki istənilən lənət ötürən biri bilmir ki, ona xidmət edən ruhlar, cinlər və varlıqlar var. Magiya eləyir bir arvad, bilmir də girişib bu işlə məşğul olmağa. Ay deyir, bəlkə pul qazanacaq. O başa düşmür ki, o qədər böyük, ağır, negativ enerjini və varlıqları çəkib öz ətrafına. O varlıqlar ona xidmət eləyir. Necə xidmət eləyir? Deyək, Leyla gəlir, deyir ki, Ömərə cadu elə məni sevsin. Bu arvad da deyir ki, eləyəcəm. Deyir, müəyyən bir məbləğ alır da bundan. 10 manat, 20 manat, 50 manat, 100 manat. Bu eləyir. Və Leyla buna deyir ki, təşəkkür eləyirəm. Ömər məndən yana ölür artıq. Hər gün gül alır, hədiyyə alır. Bu da sevinir ki, oley oldu da. Başa düşmür ki, bunu icra eləyən oradakı o cinlərdir və varlıqlardır. Onlar girir Ömərin beyninə, musallat oldular da. Və avtomatik olaraq ona olunan müddət boyunca buna da karma yazılır eyni anda. Ömər nə qədər Leylanı sevəcək, o qədər müddət bu xanım bunu icra eləyən büyücü günah içindədir. Çox qəribədir. Bəs o biz indi nə edirik? Ömər deyək gəldi Muradın yanına ki, bəs mənim başıma belə bir şey gəlir. Bunu düzəlt. Murad indi onun Leyla ilə olan energetik bağını kəsir. Murad onun o günahlandırma proqramını çıxarır, asıllığını çıxarır, ruhsal, şuuraltı, hər şeydə hamısını sıfırlayırıq, gözü açılır onun. Və deyir ki, mən dəyişdim, yüngülləşdim və düzəldim. Ondan sonra başlayır həyata davam eləməyə. Onda belə deyim də, hansı ki deyirlər ki, bu cadunu təmizlədim və yaxud da kömək elədim, bu faktik olaraq enerjini təmizləməkdir. Enerjini təmizləməkdir. Yəni burada bir şey yoxdur da, yəni belə şey. İndi amma bunu bacarmaq da lazımdır. Yox, təbii ki, ona bir də ki, bunu bəzən də təmizləyənlər olur. Onlar da bilmir ki, əgər düzgün icra eləyə bilməsələr, o varlıqlar onların özlərinə musallat olur. Çox insan olub bu meditasiya və şəfalandırma sahəsində, hal-hazırda yoxdular. O adamlar bir müddət sonra öz psixologiyaları pozulub,
Bəli. çox ağır travmatik hadisələr Bəli, yaşayıblar. bəli. Çünki onlar bilmirlər ki, işığa da xidmət edən ruhlar var. Mən əgər şəfalandırıramsa, o anda işığa xidmət edən ruhlar da kömək olur buna təbii ki, Bəli, varlıqlar. bəli. Eyni zamanda o neqativlər də gəlir, onu azdırmağa çalışırlar. Yəni yoldan çıxarmağa, müsibətlər gətirməyə. Əgər yetəri qədər zaşitada deyilsə, sizə bayaq dediyimiz özünün zaafı varsa, zəif nöqtələri, ona təsir edib onun özünə elə bir magiya salırlar onlar. Çox asanlıqla da, yəni belə keçirirlər. O həm də o ruhunun gücünə bağlıdır qarşındakının. Çünki niyə? Şəfaçılıqda ruhsal olaraq şəfaçı çox dayanıqlı olmalıdır. Niyə? Adi sən bir insanla söhbət elə, o sənə bir dərdini danışsın, görəsən ki, ağırlığı çökdü üstünə. Heç nə çıxartmırsan, heç nə eləmir, sadəcə danışdığını danışır. O neqativ axır sənə. Görəsən aura qatın və ruhun o qədər o güclənə ki, onun üçün yaradıla da buna deyirlər şəfaçı ruhlar. Şəfaçı ruhlar 5-ci varoluş səviyyəsindən gəlirlər. Bu dünyada missiyaları insanları şəfalandırmaq, qorumaq, sistemə xidmət etməkdir. Murad bəy, son sualım belə olacaqdır. Bax, indi ətrafımızda var da, neqativ həmişə var, belə şeylər var. Bunlardan belə deyim də, sizin tövsiyəniz nə olardı? Mən demirəm, indi təbii ki, bu proses çox uzun bir prosesdir, amma qısa bir şey də, yəni ki, həyatlarında eləsinlər ki, insanlar onlara təsir eləsin, ən azı müsbət. Hər dəfə belə yön veririk, texnikalar deyirik. Burada ilk öncə eləyə biləcəkləri nüans, əgər üzərində mənfi ağırlıq hiss eləyirlərsə, mütləq istifadə eləyə bilərlər duzlu su ilə duş almaq. Necə? Bir dənə belə qaba su doldurursan və içində bir ovuz duz atırsan. Qarışdırdın. Dənizdə çimsinlər də. Dənizdə də çimə bilərlər, onun da çox faydası olur. İndi o yayda olur da işte. Ya amma duzlu su ilə çimmək xüsusilə çox gözəldir. Duzlu su ilə çimmək. İkinci eləyə bilərlər darçın yandırmaq. Bu bolluq bərəkəti də çox artırır. Mən sınamışam həqiqətən. Çox inanılmaz. Mən baxırdım, bu ərəb ölkələrində zətdə ümumiyyətlə çox yandırırlar belə şeylərə. Darçın yandırma həm neqativi təmizləyir, həm bolluq və bərəkəti artırır. Ona görə eləyirlər onu. Əlbəttə. O yəni mistik bir enerjisi vardı onun. Bunlardır. Üçüncüsü də meditasiyalar etməkdir, yaradanla rabitədir. Amma yenə deyirəm, nə qədər rabitə qursa da ən azından özü öz zəif nöqtələrini təyin eləməlidir. Yəni bir insan daha rahat deyirsə, tez qurtulsun bundan. O özü düşünməlidir ki, mənim zəif nöqtəm hardadır? Öz-özündən səmimi olmalıdır. Öz-özünə səmimi ol. Desin ki, vallah mən özümü dəyərsiz hiss eləyirəm. Ona görə insanlardan bu qədər sevgi almaq istəyirəm, diqqət mərkəzində olmaq istəyirəm. Çünki mən dəyərsizəm. Və öz-özünə etiraf eləsin də bunu. Mən pulsuz qalmaqdan qorxuram, mən bundan qorxuram. Bunu özünə etiraf eləyəndə o tapacaq ki, 3-4 dənə toçka var da, nöqtə, zəif nöqtələr. Allah təala yolunu açır, sən bunu etiraf eləyəndə və istəyəndə onu düzəltməyə yolunu açır. Bunu da tapdın, özünə etiraf elədin, qəbullanma mərhələsidir. Ondan sonra deyirsən, Allahım, niyyət edirəm ən gözəl şəkildə mən bu mənfi enerjidən qurtulum, yollarım açılsın. İlla ki, yaradan səni Muradla, Fuadla, Əli ilə, Vəli ilə rastlaşdıracaq və düzəldəcək. İstənilən kimidir. El gətirəcək, sel gətirəcək, illa ki, o olacaq. Bu qədər. Bu da texnika. Murad bəy, təşəkkür edirəm bu informasiyalara görə. Həqiqətən çox belə dərin informasiyalardır, hansı ki, hətta mənim özüm üçün açıqlamalar çox oldu. Təşəkkür edirəm bir daha gəldiyiniz üçün, minnətdaram. Mən də təşəkkür edirəm. Hər biriniz sağ olun. Görüşənədək. Sağ olun. Sağ olun.